Bugün sizə yumurtalı çörək və şəkərsiz cem resepti paylaşacağım. Demək, bir yumurta, yarım stəkan süt. Burada uşağın allergiyası varsa inək südünə, burada badam südü də ola bilər. Yarım çay qaşığı darçın və bu qarışımda tam buğda unundan hazırlanmış çörək dilimlərini harda son 5 dəqiqə saxlayıram. Daha sonra kərə yağını tavada əritdim və bu çörəkləri yüngülcə hər iki üzünü qızartdıqdan sonra bir daha həmin südlü qarışımı batırıb yenidən qızardıram ki, bol yumurtalı olsun və tost hazırdır. Evdə olan ərik, çiyələk, hansı şirin meyvə varsa onu götürdüm, doğradım və tavada bir xörək qaşığı kərə yağını əridirəm. Həmin kərə yağının üzərinə bu meyvələri əlavə edirəm. Yüngülcə qovururam, ağzı bağlı şəkildə şirəsi çıxır və bu meyvələr özləri şirin olduğu üçün həqiqətən də şəkər tozuna ehtiyac qalmır. Və sonda soyduqdan sonra limon suyu gəzdirirəm üzərinə. Bu qədər, nuş olsun.